İşğaldan azad edilən ərazilərdə 26 seçki məntəqəsi yaradılıb. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov deyib ki, bu məntəqələrdə təxminən 23 minə yaxın seçici səs verə biləcək. Hər məntəqəyə orta hesabla təxminən 800-900 seçici düşür. Mərkəzi Seçki Komissiyası Azərbaycanda fevralın 7-sində keçiriləcək növbədən kənar prezident seçkilərini müşahidə etmək üçün artıq beynəlxalq müşahidəçilərə də dəvət göndərib. MZK sədri Məzahir Pənahov ölkəmizdə seçkilərin keçirilməsi ilə bağlı heç bir problemin olmadığını bildirib. Sədr yerli müşahidəçilərdən də bəhs edib. Azərbaycanda yerli müşahidəçi baxımından bizdə məhdudiyyət yoxdur. Hətta biz Mərkəzi Seçki Komissiyası olaraq 15 il bundan qabaq səfirlənmirəmsə, hətta bəlkə 20 ilə çatar artıq zaman keçir, Mərkəzi Seçki Komissiyasının bir qərarı var. Bu qərarla biz, bizim bir qrupumuz var, ona həvalə eləmişik ki, o sənədlər ki, daxil olur Mərkəzi Seçki Komissiyasına. Əgər orada müşahidə aparmaq üçün də bilirsiniz ki, çox sadə bir ərizə olur, bir dənə də şəxsiyyət vəsiqəsini, şəxsiyyətini təyin edən sənədin kopyasını qoyur ora. Əgər o hüququ varsa, müsbət cavabdırsa, onun komissiyanın icrasına çıxartmaq ehtiyac yoxdur, biz qərar vermişik elə. Əgər kiməsə rədd cavab verilməlidirsə, onu artıq o yox, Mərkəzi Seçki Komissiyası demək, qərar çıxartmalıdır. Və mən də məmnuniyyətlə deyirəm ki, biz o vaxtdan bura hələ bir dənə də Mərkəzi Seçki Komissiyasında müşahidəçi ilə bağlı məsələyə baxmamışıq. Yəni, bu o deməkdir ki, bizə müraciət edilən hamısına biz müşahidəçi statusu vermiş indiyə qədər. Azərbaycanda seçicilərin sayı artıb. Belə ki, hazırda ölkədə 6.354.556 seçici var. Prezidentin köməkçisi Zeynal Nağdəliyevin sözlərinə görə seçici siyahlarının dəqiqləşdirilməsi diqqət mərkəzində olub. O, dünyasını dəyişən şəxslərin adlarının seçici siyahısında olmamasına xüsusi önəm verilməli olduğunu bildirib. Bizim üçün ən həssas olan şəhidlərimizin seçici siyahlarında qalması bu yol verilməlidir. Bu, onların ruhuna da hörmətsizlikdir və bizim də, necə deyərlər, işimizdə olan ən ciddi nöqsanlardan olar. Və bu işi də biz artıq yerli icra hakimiyyətləri tam aparılır. Onlar tərəfindən bütün dünyasını dəyişmiş şəhidlərimizin siyahları mərkəzləşmiş qaydada Mərkəzi Seçki Komissiyasına da təqdim olunmuşdur, hazırda təsnif olunur və biz çalışmalıyıq ki, heç bir dünyasını dəyişmiş insan seçki siyahlarında qalmasın. Daxili İşlər Nazirinin müavini İsmət Əliyev isə seçki gününədək şəxsiyyət vəsiqəsinin vaxtı bitən vətəndaşlara, həmçinin seçki gününədək 18 yaşı tamam olacaq şəxslərə lazım sənədlərin verilməsinə başlanıldığını açıqlayıb. İctimai qaydanın və ictimai təhlükəsinin yüksək səviyyədə təmin edilməsi sayəsində də lazımi tədbirlər görülməkdədir. Bu baxımdan mümkün təxribatların qabaqlanması üçün digər hüquq mühafizə orqanları ilə əməliyyat məlumatlarının mübadiləsinin intensivliyi artırılmış, seçkilərin normal keçməsinə mani olmaq niyyəti daşıyan pozucu qüvvələrin vaxtında müəyyən edilməsi üzrə əməliyyat, profilaktik və texniki tədbirlər gücləndirilmişdir. Tədbirdə seçki komissiyalarının işinə mani olanların inzibati və cinayət məsuliyyətinə cəlb ediləcəkləri də bildirilib. Yeni Azərbaycan Partiyasının Mərkəzi Seçki Qərargahının genişləndirilmiş iclası keçirilib. 2024-cü il fevralın 7-sinə təyin edilmiş növbədən kənar prezident seçkiləri ilə əlaqədar partiyanın tədbirlər planının icra vəziyyəti müzakirə olunub, müvafiq tapşırıq və tövsiyələr verilib.